Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yübileyi münasibəti ilə Romanın Milli Müasir və Çağdaş İncəsənət Qaleriyasında verilən rəsmi ziyafət İtaliyanın və Azərbaycanın dövlət himlərinin səsləndirilməsi ilə başladı. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva tədbirdə çıxış etdi. Azərbaycanın birinci vitse-prezidenti qonaqları salamlayaraq Azərbaycan Xalq Cümhuriyyətinin yaranma tarixinə nəzər saldı. Diqqətə çatdırdı ki, həmin dövrdə ölkəmiz üçün çox vacib addımlar atıldı. Azərbaycanda demokratiya institutları formalaşmağa başladı. Azad seçkilər nəticəsində çox milli və çox partiyalı parlament yaradıldı. Ölkəmiz üçün bir sıra vacib qanunlar qəbul edildi. Milli ordumuz yarandı. Biz ölkəmizdə Azərbaycan Xalq Cümhuriyyətinin qurucularının xatirəsinə böyük hörmətlə yanaşırıq. Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yübileyi Azərbaycanda və tərəfdaş ölkələrdə geniş şəkildə qeyd olunur, deyən birinci vitse-prezident, belə bir gecənin Azərbaycana dost olan İtaliyada, bu ölkənin gözəl paytaxtında Romada keçilməsindən məmnunluğunu ifadə etdi. Bugün Azərbaycanın zəngin, qədim tarixə və mədəniyyətə malik olduğunu, şərqlə qərb arasında qədim İpək yolunda yerləşdiyini deyən Mehriban Əliyeva əsrlər boyu burada müxtəlif sivilizasiyaların, mədəniyyətlərin, dinlərin, millətlərin nümayəndələrinin sülh, qarşılıqlı hörmət şəraitində yaşadıqlarını vurguladı. Biz fəxr edirik ki, bu ənənələr bu gün də qorunub saxlanılır. Azərbaycanda multikulturalizm, dözümlülük, qarşılıqlı hörmət artıq həyat tərzidir, deyən birinci vitse-prezident, bu gün ölkəmizin dünyada multikulturalizm mərkəzlərinin biri kimi tanınmasının təsadüfü olmadığını, Azərbaycanda millətlər arası dialoqun qurulmasına həsr olunan bir sıra beynəlxalq tədbirlərin keçirildiyini və belə tədbirlərin BMT, UNESCO, ISESCO kimi mötəbər beynəlxalq təşkilatlar tərəfindən dəstəkləndiyini vurguladı. Ölkəmizin müstəqillik illərində qazandığı nailiyyətlərdən danışan Mehriban Əliyeva müxtəlif sahələrdə əldə edilən uğurları qeyd etdi. Azərbaycanın beynəlxalq arenadakı nüfuzunun artdığını deyən Mehriban Əliyeva 2011-ci ildə ölkəmizin BMT Təhlükəsizlik Şurasına qeyri-daimi üzv seçildiyini, Azərbaycanın həm Avropa Şurasının, həm də İslam Əməkdaşlıq Təşkilatının üzvü olduğunu, 2008-ci ildə Bakı şəhərində Avropa Şurası və İslam Əməkdaşlıq Təşkilatına üzv ölkələrin mədəniyyət nazirlərinin görüşünün təşkil olunduğunu, bu təşəbbüsə Bakı prosesi adının verildiyini bildirdi. Vurğuladı ki, Bakı prosesi xalqlar və millətlər arasında səmərəli dialoq qurmağa xidmət edir. İtaliya-Azərbaycan münasibətlərinin danışan birinci vitse-prezident bildirdi ki, əlaqələrimiz strateji tərəfdaşlıq şəklində inkişaf edir. Həm siyasi, həm də iqtisadi sahədə uğurlu əməkdaşlıq qurulub. Bugün Azərbaycanda çox sağlam investisiya mühitinin mövcudluğunu bildirən birinci vitse-prezident İtaliyanın iş adamlarını ölkəmizə dəvət etdi. Humanitar sahədəki əlaqələrə xüsusi toxunan birinci vitse-prezident son illər Azərbaycandan İtaliya təhsil almaq üçün gedən tələbələrin sayının artdığını xoşhal kimi dəyərləndirdi. Həm Azərbaycanda, həm də İtaliyada qarşılıqlı mədəniyyət günlərinin keçirildiyini, müxtəlif sərgilərin, konsertlərin, görüşlərin baş tutduğunu söylədi. Mən qeyd etmək istəyirəm ki, Romanın məşhur Villa Borghese parkında dahi Azərbaycan şairi Nizami Gəncəviyə ucaldılan abidə Azərbaycan xalqı tərəfindən çox böyük hörmətlə qarşılanır və çox yüksək qiymətləndirilir, deyə Mehriban Əliyeva bu sahədə gələcəkdə də əməkdaşlığı möhkəmlənəcəyinə əminliyini ifadə etdi. Azərbaycanın birinci vitse-prezidenti Milan Expo-da Azərbaycanın pavilyonunun ən çox ziyarət edilən pavilyonlardan biri olduğunu qeyd edərək bildirdi ki, ölkəmiz Expo 2025 Ümumdünya sərgisinə ev sahibliyi etməsi üçün Bakı şəhərinin namizədliyini irəli sürüb. Bizim bu sahədə böyük təcrübəmiz var. Bakıda, paytaxtımızda dəfələrlə böyük beynəlxalq tədbirlər keçirilib. Və ümidvarım ki, əgər bizim namizədliyimiz qalib gəlsə, biz gözəl bir beynəlxalq tədbir keçirməyə nail olacağıq, deyə Mehriban Əliyeva İtaliyanın bu sahədəki təcrübəsinin əhəmiyyətini də vurguladı. İtaliyanın İqtisadiyyat və Maliyyə Naziri Giovanni Trian çıxışında maddi və mədəni zənginliyə malik odlar yurdu Azərbaycanın böyük təbii ehtiyatlarının olduğunu diqqətə çatdırdı. Qeyd etdi ki, Azərbaycan bu təbii ehtiyatlardan səmərəli istifadə edərək ölkənin sürətli inkişafına nail ola bilib və dünya iqtisadiyyatında mühüm rol oynayır. Bugün Azərbaycanda təhsilə, elmə böyük diqqətin ayrıldığını bildirən nazir Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinin qeyd edilməsinin əhəmiyyətinə toxundu. O, 1991-ci ildə müstəqilliyini bərpa edən Azərbaycanın böyük inkişaf yolu keçdiyini deyərək bildirdi ki, bu uğurların əsasında Azərbaycan rəhbərliyinin insan kapitalına böyük diqqətlə yanaşdığı dayanır. Nazir Expo 2025-ə Bakının namizədlik üçün seçdiyi mövzunun insan kapitalını inkişaf etdirərək daha yaxşı gələcək quraq olduğunu xatırladaraq onun əhəmiyyətini vurguladı. Azərbaycan-İtaliya əlaqələrindən bəhs edən Giovanni Trian 2017-ci ildə ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 25-ci il dönümünün qeyd olunduğunu bildirdi və bugün ölkələrimiz arasında əlaqələrin genişləndiyini məmnunluq
vurğuluqla vurğuladı. O qeyd etdi ki, Azərbaycan Cənubi Qafqaz regionunda çox mühüm ölkədir. Asiya ilə Avropa arasında körpü rolunu oynayan Azərbaycan sabitlik məkanıdır. Qədim İpək yolunun mərkəzindədir. Nazir bildirdi ki, bugün Azərbaycan zəngin mədəniyyətə, qədim adət-ənənələrə əsaslanaraq yeni təşəbbüslərlə çıxış edir. Bu təşəbbüslər mədəniyyətlər və xalqlar arasında əlaqələrin genişlənməsinə xidmət edir. Heydər Əliyev Fondunun İtaliyada mədəni irsin qorunması istiqamətində həyata keçirdiyi layihələrdən danışan nazir bunlara görə birinci vitse-prezident Mehriban Əliyeva minnətdarlığını ifadə etdi. O, Azərbaycanla İtaliya arasında qarşılıqlı sərmayə qoyuluşu sahəsində əməkdaşlığın genişləndirildiyini bildirdi. Azərbaycanın Avropanın, o cümlədən İtaliyanın enerji təhlükəsizliyində mühüm rol oynadığını vurguladı. Azərbaycan iqtisadiyyatın şaxələndirilməsi və müasirləşdirilməsi istiqamətində mühüm adımlar atır, deyən nazir Giovanni Trian vurguladı ki, strateji tərəfdaşlığımız ticari əlaqələrimizin möhkəmlənməsinə töhfə verir. Sonra Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə dair sənədli film nümayiş olundu. Ziyafət Azərbaycan musiqilərindən ibarət konsert proqramı və milli mətbəximizin nümunələrinin təqdimatı ilə davam etdirildi. Tədbir çərçivəsində Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyinə həsr olunan sərgi təşkil edildi. Sərgidə Azərbaycan Xalq Cümhuriyyətinin keçdiyi tarixi yol, onun yaradıcıları və qazandığı uğurlar barədə məlumat verilir. Burada həmçinin Azərbaycan Xalq Cümhuriyyətinin xarici siyasəti, diplomatik uğurları, o dövrdə hərbi, mədəni, sənaye sferalarında həyata keçirilən islahatlar barədə də geniş məlumatlar yer alıb. Burada eyni zamanda Azərbaycanın müstəqilliyinin bərpası, ümumi lider Heydər Əliyevin hakimiyyətə qayıdışı, ölkəmizin qazandığı nailiyyətlərlə bağlı məlumatlar təqdim olunur. Sərgidə Heydər Əliyev Fondunun ölkəmizlə bağlı nəşrləri də nümayiş etdirilir.